Prezidentin fərmanına əsasən bir çox müavinətlər artsa da, müharibə veteranlarına verilən 80 manatlıq müavinətdə heç bir dəyişiklik olmayıb. Hərbi ekspert Üzeyir Cəfərov bunun səbəbini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində axtarılmalı olduğunu düşünür. O, Yeni Sabaha qeyd edib, Anar Əliyev bir müddət öncə demişdi ki, büdcə müzakirələri zamanı bu məsələlərə baxıla bilər. O vaxtı hələ Sahil Babayevin müavini idi. Artıq nazirdir. Əlbəttə, müharibə veteranları arasında narazılıq var, çünki onlar gözləyirdilər ki, daim onları ümidləndirən Milli Məclisin deputatı Vüqar Bayramovun dediyi nəhayət reallaşdıracaq. Vüqar Bayramov isə utanmadan hər şeydən danışdı, ancaq veteranlara dair danışmadı. Niyə belə münasibət var? Yenə də deyirəm ki, bu məsələni müvafiq şəxslərdən soruşmaq lazımdır. Mən onların yerinə cavab verə bilmərəm, ancaq çox təəssüflənirəm ki, müharibə veteranları ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi heç nə etmək fikrində deyil. Bu da müharibə iştirakçıları arasında müəyyən narazılığa səbəb olur. Yaxşı olardı ki, müvafiq qurumlar və müvafiq şəxslər bu barədə düşünsünlər, təkliflərini lazım olan ünvanlara çatdırsınlar. Mən bu fikri cəmiyyət arasında olan bir insan kimi deyirəm. İnsanların gözləntiləri böyük idi. 80 manatla ailəsini dolandıranları var. Çox təəssüf ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi öz vəzifəsinin öhdəsindən gələ bilmir. Amma qondarma agentliklər yaratmaqla bürokratik aparatı şişirdib. Aparatın saxlanması üçün dövlət büdcəsindən kifayət qədər məbləğ sərf edilib. Məncə, nazirlər kabineti ciddi düşünməlidir. Azərbaycanda bir çox qurum var ki, şişirdilmiş ştatlar yaradıb. Azərbaycana qələbə yaşatmış ordunun sıralarında xidmət etmiş veteranlar təəssüf ki, Nazirlər Kabinetinin səhvi ucbatından layiq olduğunu ala bilməyib. 5 ildir müharibə başa çatıb, ancaq Nazirlər Kabineti hələ də on minlərlə insanın halal haqqını tanımır. Bunların hələ də vaxtı var ki, səhvlərini düzəltinlər. Müharibədə iştirakçıları layiqli və lazımi şəkildə qiymətləndirilməlidir. Çünki onlar bu dövlət, bu ölkə üçün hər şeyi ediblər və yenə də etməyə hazırdılar. Düşünməməliyik ki, müharibə bitib.